siz çünki 100 neçə min 130 minə qədər deməli pensiya kəsilir. Bax bir insanlar həyatını buna görə qurur. E, yəni birdən də hamısı hə, da köynə Nazirlər Kabinetinin hansısa qərarına istinad edirlər. 80-ci ildə bir qərar qəbul edilib, 83-cü ildə filan qərar var. 50-nin təyin olunması deyirsən, real şəraitə görə təyin elə. Yəni bax bu günkü problemləri göt müzakirə elə, get Milli Məclisdə danışın. E, qərarlar qəbul eləyin, müdaxilə elə bu prosesə. Bu adam həyatını bura görə qurub, sən bunun pensiyasını kəssəsən və heç də təklif eləməsən. Heç də təklif eləməsən, iş yeri verməsən, e, bu necə ailəsini dolandırmalıdır? Yəni insan bir 100 min nədir insanın pensiyasını kəsilirsə, ya o Milli Məclisdə oturan deputatlar e, o, e, bu soruşmalıdır ki, sən bu insanların pensiyasını kəsdinsə, ona nə təklif elədin? Hansı işi təklif elədin ki, o həyatın düzəli pozulmasın? Öz bizneslərinin bir Problem yarananda düşüb qalarlar nazir qapılarında. Amma bir dəfə millətin məsələsini orada e, danışmırlar. Dillərini ağlayırlar. Biz alırlar. siz hər kəs öz xayışını eləyir, hər kəs öz gününü ağlayır. Biz siz millətin gününü ağlamaq söhbəti yoxdur. Amma bu gün narbilsiz Gəncədə baş verən hadisə də bir absürd bir hadisədir. Mütləq ölkə başçısı səviyyəsində buna munasibət bildirməlidir. Bu cür sayğısız munasibət ee gözdən çıxarılmamalıdı ki, yəni unudu, hə, 1, 2 gün, 1 gün danışıldı, ötürüldü. Zəhmət çəksəyin, yenə Azərbaycan partiyası münasibət bildirsin. Yəqin belə bu rüşvət xoralar hə, onların üzvləri olur. Yəni belə bilisiz, bu rüşvət xorlar, ki, e, yani belə, siz, hə. Xalq dili ilə desək, atan işiklər, onlar. Bir də zəhmət çəksin, yenə Azərbaycan üzvəri. partiyası münasibət bildirsin ki, bax bu sən 2 kilo mandolin, 2 kilo marqarin göndərməyəsən Bunu doğrudan mı yadırğam? Bunu ağlı bucaq aytdı, bunu psixoloji testdən keçdirmək lazımdır. Bu bu zarafat eləyir, şəhid ailəsinə təqdir eləyir, yoxsa bu elə bucır qanır, bunun beynin düşüncəsi. Nə olur öz biznesləri üçün belə qamılarlar şəhid çox belə iyini tapırlar ki, hər də bir boşluq var. Ki, orada soxuşdururlar özlərini. O, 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 o başqa bir məsələdir. Psixoloji problemdir sizin. Uşaq uşaq deyir, deyir qamır, səbətə nə olur, aparıb səbətə qoysun. Bunlar bir dəfə öz ziyanlarına e, qərar verməzlər. Həmişə səbətdən uğramağı öyrəniblər. Bunlar o səbətə qoymaqdan, bunları almollası da, vermək də bunların arası yoxdur. Bəli. Və bax bu bu millətin bu boyda gərgin dövründə bizim 7 şəhidimiz indi qəbul etmiş bir vaxtda şəhidin e, nəşi torpağa təhsililməmiş. Bu adam bu boyda sayğısızlıq eləyir. Və yax da onun məmurun o şəhid analarına hücumuna baxırsınızmı? Yəni ay bala, ay E, bizim... Vallahi orada bir gəncəli yox idi, tutsun onu birdən şillə çəksin o adam. Biz də dərd, bütün həqiqətlərdə. Şəhrixanla nə tər danışırsan? Sən Şəhrixan az anası ilə necə danışırsan? Vallahi tutsuzsun üzünüzə. Nə deyəyiz sizə? Vallahi sizi, siz siz hər meşədəmi böyümüsünüz? Siz siz kimin kiminə nənə gəlmisiniz? Nə deyəyiz sizə? Bu necə davranırsan? Şəhrixan az özünə niyə şorluyursan? Vallahi mən heyrət elədim. Şaxsan qoranı mən dözə bilməzdim orda. Yəni bu nədir? Bu nə yolaşmadır? Buna hərəkətdir. Bu nədir? Sonra deyirlər ki, fankəsi vurdular, öldürdülər. Ona görə millət axırda deyir ki, günah ölənin köpəy oğlundadır. Belələrini vurub öldürürdə görüm birində kimisə. Sizə tərtib siz, bütün həqiqətlərdən üstündür. Şəhid anasının dərdi bizim bütün həqiqətlərdən, qanunlardan, konstitusiyalardan üstündür və məmur zəhmətçəkif o həqiqəti dinləməyi bacarmalıdır.